Dekabrın 2-sində Qəbələ rayonunun Vəndam qəsəbəsində xidməti vəzifələrini icra edən polis əməkdaşlarına zor tətbiq olunmasına dair rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırma zamanı Qəbələ rayonunun Vəndam qəsəbə sakini 1981-ci il təvəllüdlü Səxavət Ağayevin qeyd olunan tarixdə yaşadığı qəsəbənin ərazisində yol hərəkəti qaydalarını pozaraq sərxoş vəziyyətdə müvafiq etibarnamə olmadan idarə etdiyi VAZ-2107 minik markalı avtomobillə saxlanılarkən 1974-cü il təvəllüdlü qardaşı Eldən Zağayevlə birgə hamı tərəfindən qəbul olunmuş davranış qaydalarına və əxlaq normalarına saymazlıq nümayiş etdirmələri, İctimai qaydanı kobud surətdə pozmaları, habelə hakimiyyət nümayəndəsi qismində ictimai qaydanın qorunması üzrə vəzifələrini yerinə yetirən polis əməkdaşlarının qanuni tələblərinə tabe olmayaraq, onlara daş parçası, yumruq və təpiklə xəsarət yetirərək, qərəzli xulqanlıq hərəkətləri etməklə müqavimət göstərmələrinə və Qəbələ rayon polis şöbəsinə məxsus avtomobili zədələmələrinə əsaslı şübhələr müəyyən edilmişdir. Faktla bağlı başlanmış cinayət işi üzrə Eldan Zağayev və qardaşı Səxavət Ağayev cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmuşdur. Məhkəmənin qərarı ilə Eldan Zağayev barəsində həbs, Səxavət Ağayev barəsində isə ev dustaqlığı qətimkan tədbiri seçilmişdir. Cinayət işi üzrə bütün hallar tam hərtərəfli və obyektiv istintaq edilməklə təqsiri olan bütün şəxslərin əməllərinə hüquqi qiymət verilməsi təmin ediləcəkdir.